Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Futbol saatını izləyirsiniz. Azərbaycanda 2015-2016 futbol mövsümü yekunlaşıb, amma futbol saatı davam edir. Avrokuboklardan danışacağıq, eyni zamanda gözlənilən transferlər və ümumiyyətlə Azərbaycan futbolunda gözlənilən dəyişikliklərdən danışacağıq. Bugünkü xüsusi qonağımızı sizə təqdim edim. Xüsusi qonağımız milli komandamızın qapıçısı Kamran Ağayevdir. Kamran, salamlayıram, xoş gəlmisən. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rzayev yenə bizimlə birgədir. Ceyhun, xoş gəlmisən. Xoş gördük. Qeyd etdiyimiz kimi, Azərbaycan futbolunda bir mövsümü geridə qoyduq və artıq növbəti mövsümün astanasındayıq. Artıq bugün püşk atılıb, Avrokuboklarda iştirak edəcək komandalarımız rəqiblərini də adlarını biliblər, müəyyən fikirlər yürüdülüb, bu barədə danışacaq. Amma qeyd etdiyim kimi, təqdim etdiyimiz kimi Kamran Ağayev buradadır və hal-hazırda klubsuzdur. Kamranla danışacaq həm özündən, həm milli komandamızdan, həm də Avrokuboklardakı komandalarımızdan. Kamran, Inter'de oynuyordun, düzü sənin klubsuz qalmağın biraz qəribə gəldi və hər şeydə yaxşı görünürdü əslində. Kapitan qismində də komandanı meydana çıxarırdın. Nə oldu birdən-birə, niyə yollar ayrıldı? Inter'dən. Bəli. Yo, biz Inter'dən müqavilə bağlayanda 6 aylıq bağlamışdıq, necə danışmışdıqsa elə də elədik. 6 ay bitti, müqavilə də qutardı. Niyə artırılmadı? Bildiyim qədər pis durmadı yəni qapıda? Müqavilən artırmamadı deyəndə ki, Səlahət artıq geri gəlirdi, doğma komandasına gəldi və bizim də hədəfimiz ölkədən xaricdə oynamaq idi. Yəni, belə müqavilə bağlamışdı yəni, klub rəhbəri ilə. Normal şəkildə yəni, 6 aylıq futbol oynadım orada. Biraz forma baxımından çətinliyim var idi, belə deyəndə hazır deyildim Inter'e gələndə, amma Inter'də uşaqlıqından yanında başladım, məşqim orada idi, formamı bərpa elədim və 6 ay futbol oynadım, oradan ayrıldım. Yəni, fikrim də Avropada oynamaqdır, Azərbaycandan kənarda oynamaqdır. Maraqlıdır ki, yəni, hər hansı bir təklif oldu mu davam eləməyə, artırmağa orada? Yox, biz artıq axırıncı oyundan sonra hamıla görüşdüm, sağollaşdıq, yəni bilirdik, bilinirdi ki, nə var, nə yox. Yəni ayrıldıq. Belə deyək, sən 6 aylıq anlaşdığın zaman sənə elə bu da deyilmişdi, eləmi? Yəni hər hansı bir artma, sonradan qalma və yox. Yəni sırf səlahiyyətin gəlişi sənin gedişinlə bağlı deyil də, yəni? Yox, inanmıram, yəni. O da ola bilər, yəni hər şey ola bilər, amma mənim bu haqda məlumatım yoxdur. Çünki biz birinci gündən müqavilə bağlayanda klub rəhbəri ilə 6 aylıq bağladıq və sadəcə komanda qapçısız idi, belə deyək. Səlahət artıq oradan çıxmışdı, bilməm nə problemlər var idi, onları bilməm. Komanda var idi, bəli, qapçılar var idi, komandada Lamay orada idi, Eşan orada idi, amma təklif irəli sürdülər ki, 6 aylıq, dedim, problem yoxdur, yəni biz də 6 aylıq müqavilə bağlamışıq. Daha doğrusu Azərbaycana niyə gəlmişdim? Çünki formamı çox itirmişdim Kaşeka'da. Yəni Kaşeka'da formamı çox itirdim, İzmir'də yetdim, formadan düşdüm, zədələr. Azərbaycana qayıdıb forma yığmaq üçün ona görə qayıtmışdım, amma hesab edilən formamı da bərpa eləmişəm. Yaxşı tərəfdən hiss edirəm özümü. İnşallah Avropada davam eləmək istəyirəm, yenidən də Avropaya qayıtmaq istəyirəm. Can, biz demək olar ki, Kamranın son yalmasını bəlkə bir 10 ildir izləyirik də, yəni 10 ilə yaxındır. İndiki Kamran və Avropaya çıxmı, yenidən dönmək istəyən Kamran sənə ümidlər verirmi? Yəni, nəyə bilər Ağayev orada? Kamrandan çox bəlkə də biz istəyirik ki, Avropaya geçsin, yəni normal bir klublara geçsin, amma real danışsaq, Kamran 4 il, 5 il bundan qaba Avropada orta səviyyəli bir kluba gedə bilərdi. Mən açıq danışım, bugün Avropa çempionatına baxırıq əvvəldən, Avropa çempionatına belə baxırsan ki, İtaliya klublarında dayanan qapçılar ya başqa klublarda, yəni həmin ölkənin qapçıları o qədər səhv edirlər, mövqe səhvləri, çıxışlarda səhvlər, baxırsan ki, yəni 4 il, 5 il Kamran çox yaxşı səviyyədə qapçı idi, yəni indi də pis deyil, amma karyerasının pik vaxtları idi, yəni 3 il, 4 il bundan qabaq və o vaxtı adı müxtəlif klublarla hallanırdı, Ukrayna klubları ilə, yəni Avropa klubları ilə və o vaxtda gedə bilərdi. Amma Kamran ən yaxşı vaxtlarını Azərbaycanda deyəndi, belə deyək. Əslində, qapçı üçün yaxşı vaxt hələ 30-dan sonra başlayır, 30-35 yaş bir qapçının o püxtələşmiş,
ən təcrübəli vaxtıdır və komandasına ən çox xeyir verən vaxtıdır. Bugün Qabor Kirayı görürük Macarsa milli komandada. 40 yaşı var, 41-in içindədir. Hələ də qapıdadır və komandanın liderlərindən biridir. Yəni qapıçıların bəxti o baxımdan gətirir ki, sahə futbolçularına müqayisədə karyeraları daha uzun çəkir. Və ona görə mən də istəyirəm ki, daha yaxşı kluba geçsin. Amma açığı, mən bundan sonra inanmıram ki, Kamran yəni, Avropada normal orta səviyyəli bir kluba geçsin. Yəni, istəyərəm, amma ona inanmıram. Heç olmasa, mən Super Liqada bir outsider komandaya getməyini istəyərəm. Amma ki, reallıq budur ki, bu yəni, Kamran yani. Avropaya geçsə, yəni, gedəcək ya Rusiyanın birinci divizyonu olar, yəqin ki, ya da Türkiyənin birinci divizyonu. Yəni, mən elə düşünürəm. Kamran necə düşünür? Gücü çatır mı? Mən elə onu idmandan çəkilməmişəm, idmandayam. Gücüm çatır, əlbəttə gücüm çatmasa belə danışmaram. İnan var ki, danışıram. Ceyhun deyir, yəni Avstadir deyir, birinci divizyon deyir. Amma bu futboldur, hər şeyi gözləmək olar. Amma bir sual vermək istəyirəm ki, mən Azərbaycanda qalıb ki, harada futbol oynayayım? 8 dənə klubumuz var, ölkə futbolumuzun səviyyəsi budur. Çoxsa elə bilir, mən pul qazanmaqdan ötürü istəyirəm bunu, amma artıq adam pul qazandığın halda da istəyirsən futbol oynayasan. Yəni, bizim Azərbaycan çempionatda əvvəlki əvvəlki vəziyyət yoxdur, yəni pul yoxdur, maddi tərəfdən sıxıntı var, klublar 8, hər şeyin yəni, əvvəlki kimi deyil, hər şeyin səviyyəsi düşüb aşağı. Burada artım necə ola bilər? Ceyhun əslində, yəni bu 8 komanda problemini həm də ondan qabardırdı ki, sənin burada qalmağını biz 25 yaşından bu yana, Kamran, yəni biz ən azı, yenə də bir daha vurğulayıram ki, ən azı 8 ildir biz Kamranı görürük. 8 ildir. Yəni sənin millidə debüt elədiyin, əsas millidə debüt elədiyin oyundan bu yana biz izləyirik. Və Kamranın potensialı da, Kamranın davranışı da hər şey bilirik. Sadəcə, bəlkə indi deyəsən, artıq 30 yaşa çatmışsan, niyə o zaman Kamran Azərbaycandan getmədi? Bəlkə elə o zaman qeyd elədiyin kimi maddi vəziyyətin yaxşı olması, pulun çox olması idi səbəb? Yox, biz nətər, bu futbol bir şeydir ki, gedək evdən sunkamı yığım gedirəm hansısa bir klubda oynamağa deyil. Yəni, hər şey peşəkar səviyyədə olur. Yəni, bunda menedzerlərin böyük rolu var. Yəni, düşünürəm ki, bizim o qədər də reklamımız olmayıb, yəni biz Azərbaycandan kənarda çıxan, yəni bunu sizlər də bilirsiniz, bizlər də bildik. Çoxsu deyir, nə bilim, Bert Fox'un vaxtında Fox kömək edə bilərdi, nə bilim, neyniyə bilərdi. Bu, valla, boş şeylərdir. Əsas insanın özündə olsun gərək, yəqin ki, qismət olmayıb, o səviyyədə futbol oynamamışıq ki, yəqin ki, çıxıb Avropada oynayamamışıq. Mən belə düşünürəm. Sən bir dinə, getmək istəyirdin mi? Bir vaxtlar Xəzər Lənkəran şərəfini qoruyanda belə şeylər düşünmürdüm. Niyə? Çünki Xəzər Lənkəran o qədər doğma idi ki, fikirləşirdim kariyeramı da orada qutararam. Yəni, hər dəfə fikirləşmişəm ki, niyə Xəzər Lənkəran Avropada oynamır? Niyə Çempionlar Liqasını oynamır, Avropa Kuboklarını oynamır? Yəni, belə şeylər düşünürdüm ki, yəni, hər dəfə ümid edirdim ki, Xəzər Lənkəran elə bir komanda olacaq. Necə ki, bu iki gündə Qarabağ elə bir komandadır, biz də Xəzər Lənkəran elə düşünürdüm. Və mübarizə aparırdım komandada, bağlanmışdım belə deyək komandaya, bir doğma bir komanda kimi idi. Amma 25 yaşına kimi hamı istəyir, yəni böyük klublarda oynasın, o düşüncələrdə olmamışam yəni ki, çünki Xəzər Lənkəranda hər şey yaxşı idi. İstər mahtı olsun, istər futbolun olsun, yəni o vaxtlar da Azərbaycan futbolunda, Azərbaycan futbolun səviyyəsi yüksək idi. Amma indi elə bir səviyyə gəlib ki, Azərbaycan futbolu, valla, bilmirsən həmin gün oyun var, yoxsa uşaqlardan soruşsan, biz sabah oynayırıq, yoxsa yox. Yəni, bilmirsən ki, oyun olacaq, olmayacaq, necə olacaq, harada olacaq, stadion nətər olacaq, belə şeylər yəni, yox idi əvvəllər. Kamran, Azərbaycanlı qapıçılara, yəni səni başa düşdükdə haradasa izah edirsən. Bu günləri biz baxırıq, Aqil Məmmədov Neftçidən, yəni deyirlər ki, məbləğə görə anlaşmadı, bunu da başa düşdük, yaxşı. Emil Balayev var idi. Yəni, bir yerdə də milli komandada ən azı toplanışda bir arada olmuşsunuz. Böyük ölçüdə deyilənə görə o da qayıtmaq üzrədir. Hər nə qədər desə ki, yəni gəlməyəcəm, qayıtmayacam, o da niyə doğrulda bilmir bu qapıçılar? Niyə inamı yoxdur bizim qapıçılar? Valla, mən belə bir şeyim olan şəxsi həyatlardır. Mən şəxsi həyatlarına qarışa bilmərəm. Futbol kariyerası onların özlərinindir. Sadəcə, biz öz fikrimizi deyərik ki, mən Eminin yerində olsaydım, çoxdan qayıdardım. Çünki gedəndə hazır vəziyyətdə yedirdilər. Emin
Loru dildə desə pişan vaxtı idi. Yəni onu sərf addım elədilər, yolladılar. Amma bugünkü gündə qayıtmaz. İstəyirəm o yerində olsun, bugünkü gündə qayıtmaram, qalaram orada. Amma getdiyi hallarda gerek getməyirdi. Daha doğrusu ən düzgün variant Neftçidə oynamaq idi. Yəni start heyətində oynayırdın. Sən getdi yeni başlamışdın futbola. Ən az yerindən bir 3 il oynamalı idi Neftçidə. Aqilə qaydanda da ki, yəni mən düşünmürəm Aqilə maddiyyat şəkilində çıxardıblar. Burada şəxsi qərəzlik də yoxdur. Sadəcə Neftçi istəyir vratar gətirsin, yəni qapçı gətirsin, xarici əcnəbi olsun. Bu da axırda nəticəsini görəndən sonra belə deyək də cavabını da özləri verəcəklər. Nəticəsinə baxacaq gələn qapçının və komandanın ürbününə, səviyyəsinə baxacaq. Amma bugünkü gündə düzgün addım deyil. Yəni, Aqili uzaqlaşdırmaq, qulubsuz qoymaq. Tək Aqil deyil, yəni. Çox qapçılar var ki, məsələn, onlar bugünkü gündə qulubsuzdur. Yəni, ifadəmə görə üzr istəyirəm, yəni, mən sözü Allaha məxsusdur. Bugünkü gündə mənim şansım daha çoxdur gedib xaricdə oynamaq. Onlardan onlara baxmışam. Yani, niyə? Çünki mən milli heyətində oynayıram, millinin əsas qapçısıyam. Yəni hansısa bir kluba gedəndə klub bir hansısa bir qapçını alanda düşünür yani ki, milli bir qapçı alıb gətirir. Amma onlar bugünkü gündə millidə oynayıblar, amma az heyətdə, az oynayıb, az oyun keçirdiblər. Onların bugünkü gündə transfer olmaqları ölkədən xaric hansısa bir kluba transfer olmaqları çox çətindir. Amma bu düzgün bir şey deyil. Yəni Neftçinin belə addım atmağı, Aqil uzaqlaşdırmağı, yəni nə bilim, vallahi nə düşünürlər, necə düşünürlər, 10-15 gündən sonra ilk oyunlarına çıxırlar. Nəticəsinə baxacaq. Həqiqətən, yəni, Ceyhan, elə onu soruşuram. Yəni, heyətə baxırsan, milliyə elə Kamranla bir yerdə məşq eləmiş və yaxud milliyə dəvət almış müəyyən qədər Emil Balayev. Ardından baxırsan, Aqil Məmmədov. Yəni, yenə də milliyə mütəmadi də olmasa, yəni, lazım, ehtiyac olduğu zaman tez-tez dəvət alan bir qapçı. Kamran Ağayev, Azərbaycan millisinin qapçıları hamısı kənardadır. Üzr istəyirəm, yəni sözünüzü kəsirəm. Bu biz individual məşq edirik, yəni fərdi məşqlərimiz var bizim. Milli komandanın qapçılarından işləyən məşqçisinə, Faiq Əziz olan məşqimiz var. Orada bir jurnalist yaxınlaşdı, bir sual verdi. Xoşa gəlməz, yəni doğrudan deyəndə ki, çox pis təsir elədi. Dedilər, 17 yaşlılardan ibarət milli komandaya Türkiyədən qapçı gətirirlər. Yəni belə bir sual verdi. Mən eşitməmişdim onu həqiqətən yəni, amma belə bir şey varsa yəni əsəbi bir şey fikir bildirirəm yəni buna. Var, var elə bir yəni, şey. Bu normal bir şey deyil. Yəni işdiyi vəziyyət çəkib qapçı çıxarmaq lazımdır. Bunu da çıxarmaq üçün gəlir belə qapçıların qədrini biləsən. Yəni bugünkü gündə milliyə namizəd də Aqil, yəni bugünkü gündə milliyə namizəd qapçılardandır. Yəni məsələn deyirəm, 3 qapçı gəlirsə əgər Səlahət, Kamran ya qeyri bir zədələnsə millinin qapısını bu insanlar qoymurlar. Bugünkü gündə. Yəni heç belə deyək ki, nə qədər çoxluq olsa o qədər də milli inkişaf edir. Yəni biz futbol inkişafından danışırıqsa bu gün yetirmələrimizi, yetişdirdiklərimizi klubsuz qoyuruqsa, futboldan kənarlaşdırırıqsa hansı futboldan danışırıq biz? Mən bilmirəm. Normalı budur. Yəni normal olan, düzgünü budur. Amma futboldan danışanda hamı strukturdan danışır, klubdan danışır, amma faktı danışmaq lazımdır ki, bir futbolçunu yetişdirmək üçün ona illər sərf olunur, 20 il vaxt tələb olunur. 20 yaşında sən futbolçunu gətirib şikəst edib, bədbəxt edirsənsə, futboldan danışmaq olmaz. Düşünürəm ki, alıb gətirməkdənsə yetişdirmək lazımdır. Əziyyət çəkmək lazımdır, sadəcə ona inanmaq lazımdır. Yəni, milli qapçılarımıza inanmaq lazımdır. Yəni, fərq eləməz. Məsələn, bugünkü gündə Gəncənin qapısını legioner qonuyur. Əgər Gəncənin hədəf varsa çempion olmalıdır. Çempion olursa Urvinli bir qapçı gətirsin. Yəni, şəxsən mən bəyənmirəm o qapçını. Yəni tək mən deyil, bəyənməyənlər çoxdur. Yəni biz elə bir qapçı gətirəsən ki, biz ona baxaq nümunə olaq. Ya da İslam müəllim kimi axtarmaz. Çox çox gözəl mövzuya toxundum. Bilirsən necədir? 17 yaş doğrudan da həmin o qapçı ilə bir hadisə olur. Yəni bizim 17 yaşlar Rusiyanın Rostov şəhərində təlim məşq toplanışındadılar və həmin qapçı siz Allahın işinə baxın ki, Rusiya-Türkiyə münasibətlərinə görə həmin qapçını ruslar aeroportdan geri qaytarıblar. Yəni həmin qapçı gəlməyib. Bəlkə də bu bir şans idi. Bilirsən necədir? Bugün əgər İslam Kərimov vaxtında
qrup mərhələsində 17 yaşından seçmə mərhələsində Kamran Ağayev qapıya qoymasaydı, bəlkə bugün Kamranı görməyəcəkdi. Kamran Ağayev həmin vaxtı 17 yaşında o qədər səhv edirdi ki, bir şey öyrəndi. Ya mənim yadımdadır, indiyənə kimi yadımdadır, o oyunu heç vaxt yadımdan çıxmaz, xatırımdadır. Biz ilk oyunumuz Vengriyada oynamışıq, Macaristanda oynamışıq, Xorvatlara qarşı oynamışıq, Xorvatiya milli komandasıyla 5-1 uduzmuşuq. 5-1 isə 5-0 isə belə uduzmuşuq. Yəni, oyun bir faciəli şəkildə idi. İki rəsmi oyunuma çıxırdım. Yəni. Ona kimi oynamışdım. Yəni, qonşu ölkələrlə oynamışdım, İranda oynamışdım, Gürcüstanda oynamışdım. Amma belə rəsmi Avropa oyunlarını oynamamışdım. 5 dənə orada top bıraxdım. Yəni, kobud bir şeylər, səhvlərlə yadda qaldım. Amma o demək deyil ki, yəni, inanmaq olmaz. İnanmaq lazımdır. Yəni, insan birinci özünə inanmalıdır. İkincisi də ki, əgər sən Azərbaycanlı yetişdirib meydançaya çıxarmırsansa, yəni ki, orada futboldan danışmağa ehtiyac yoxdur. Məsəl üçün, Emil Balayevin Almanya'da, Eintracht'da bu qədər 2 il yarım ya 3 il qaldı orada. 2 il tamamlandı da. Yəni bu qədər futbol oynamamış orada qalmağı mən heç cür başa düşmədim. Yəni onda elə çıxır ki, bunun çox gözəl bir müqavilə şərtləri olub orada. Yaxşı pul qazanılmış, amma 20-21 yaşında futbolçu pula görə 2 il oynamamağı seçə bilməz. Bu cinayətdir, yəni insanın özünə qarşı. Yəni mənə görə özünə hörmət edən insan, qapıçı ya futbolçu 2 il ehtiyatda qalmaqdansa, yəni Emil Balayev onsuz da bilirdi ki, o Eintrachtda dayana bilməz, mümkün deyil. Yəni hətta təsəvvür edin ki, bu insan 2 il ərzində bir dəqiqədə meydana çıxmıb, hətta 18-liyə belə düşmürdü. Yəni orada 3-cü qapçı sayılırdı, 2-ci də sayılmırdı. Gedib yəni, klubla danışıb, məsəl üçün, bir icarə formasında Almaniyanın aşağı liqalarında 1-ci, 2-ci, hətta regional liqada oynayardı, bundan daha yaxşı idi. Üzr istəyirəm, Cemal, bir sözünüzü yenə kəsirəm. Belə təkliflər bizim özümüzə də olur. Bilməm, Emin hansı təkliflərlə, hansı şərtlərlə müqavilə bağlayıb. Məsələn, bayaq onu demək istəyirdim ki, Emin gerek o Neftçidəki start heyətdə oynayanda o addımı atmazdı. Amma ki, artıq atıbsa geri dönməsin, çalışsın, orada qalsın. Amma o vaxtlarda geri Neftçidə oynayırdı. Artıq 25-26 yaşında öz sözünü deyə bilər Avropada hazır gedib oynayarsın. Çünki o yaşda elə 30 yaşım var bilmədiyim şeylər çoxdur. Yəni 20 yaşda insanın başı vapşin boş olur. Yəni heç nə olmur insanın başında. Yəni toparlansın. Bir tərəfdən də qapçı çox ağır bir sənətdir. Müdafiə olursan, müdafiə olmaq çətindir. Mənim özümə də şəxsən elə təkliflər olur. Məsələn, bayaq adını çəkdiyim klublardan birindən Kayserispordan çıxanda mən təklif olunmuşdu. Müqavilə şərtlərinə baxıram. Yəni, ömrümdə belə şeylər görməmişəm, yəni, amma təəssüflər olsun ki, bütün klublarda qeyri-adi təkliflər olur. Start heyətdə oynayan qapçının yəni, ən aşağısı deyir, 25 oyun oynamalıyam. Onda belə çıxır ki, mən oraya gedirəmsə, ehtiyatda oturmağa gedirəm. Yəni, bunun müqavilə şeyinə baxıram ki, 25 oyun oynamalıdır. Yəni, mən 25 oyun ehtiyatda oturmalıyam. Yəni, mən oraya gedirəmsə, oynamağa gedirəm. Əgər orada oynamağa gedirəmsə, gerek əlimdən gələni eləyim. Mən əgər oraya oynamağa gedirəmsə, bir tərəfdən udardı. Niyə udardı? Çünki mən biləm ki, 25 oyun oynayacaq. Yəni, haradasa lazımsız oyunlar olsun, ya olmasın. Qapısı da belə bir şeydir ki, 3 oyun axıra padrat oynamasın. Ardacız oynamasın, sən formadan düşürsən, çox itirirsən. Forma o bərpa eləmək olmur. Yəni, bu ağır bir sənədir. Yəni, belə şeylər müqavilələr görürəm. Biraz iddialı klublara getmək o tərəfdən adam ehtiyat edir ki, məsələn, mən əgər Azərbaycan o təbəbdən qayıtmışam ki, mən qayıdım burada oynayım, formamı bərpa eləyim, təzədən yenə gedim hansısa bir iddialı klublara. Düzünü deyim, mən ilk dəfə idi legionariyyat yaşayırdım Kayserispor'da. Kayserispor'dan çıxanda düşündüm ki, bütün klublar elədir. Yəni, mən Kayserispor'a gedəndə yanlış bir addım attım. Mən gedəndə kluba bilmirdim Kayserispor kimi bir klubdur. Böyük bir camiyədir, böyük bir klubdur. Düşünməmişdim ki, mən Qayşıqa belə amatör kimi yanaşar bir şey. Amma klubu küçürdüm, istəmirəm. Amma mən getdim. Məsləhətləşə bilərəm. Məsləhətləşmədim. Yəni, doğru desəm, məsləhətləşmədim. Birbaşa getdim ora. Çünki Kayserisporda işlədiyim məşqçi idi. Qapçılarla işləyən məşqçi, həmin məşqçi idi. Baş məşqçidən məşqçi idi. Fikirləşdim, iddialı klubdur. Yəni, yaxşı olar. Daha doğrusu, oyunçuların atdan siyahlarını qoydular, Gökhanın, Necatinin, Çallar, Mehmet Ərən, belə bir İbris gəldi, Bosniya milli komandasının üzvüdür. Yəni, belə düşündüm ki, klub bütün öbür klub olan. Amma köklü klub oldu. Köklü klub olsa da, yəni, böyük bir şey olsa da, mən oraya gedəndə futbola çox amatör yanaşırlar.
fikirləşirəm ki, sərf attım, attım. İndi də düşüb, formadan çox düşdüm orada, yəni əvvəlki formamı bərpa eləmək üçün Azərbaycana qərar verdim ki, dönüm. İnşallah da düşünürəm ki, doğru düzgün addım atmışam. İndi də formamı bərpa eləmişəm. Məşqlərimi saxlamıram, davam edirəm. Tələsmirəm də, tələsmək istəmirəm də, istəyirəm bütöv bir kluba yerim. Çünki yaş elə bir şeydir ki, 1-2 geçsiz, 32-33 yaşında heç bir klub məqsədlərinə uyğun yüksək səviyyədə müqavilə bağlamayacaq. Ona görə də tələsmək istəmirəm, birbaşa köklü klub axtarım. Yaxud qismət Allah, əgər elə bir klub çıxmasa, Azərbaycan Pervi Ligasında da oynasam, üzülməyəcəm. Çünki Fışı Ligasından Pervi Ligasının səviyyəsi eynidir Azərbaycanın. Mən onu demək istəyirəm. Emil Balayevlə olan vəziyyət sənəncə, biz uzun illərdir, yəni bu təklif olunurdu, deyilirdi, bir daha təsdiqləmir ki, yəni bizim qapçılar, yəni heç kimi biz aşağılamırıq, heç kimi, yəni, belə deyək, kiçiltmirik. Amma bizim qapçılar Azərbaycan çempionatına getdiyin zaman ən ağıllısı aşağı divizyon, məsələn, birinci divizyondan başlamaq və yaxud hansısa bir çempionatın outsiderindən başlamaq daha məntiqlidir. Yəni, orada oynamaq baxımından. Yəni, biz Emil Balayevi buradan göndərdiyimiz günlər də yadımdadır. Yəni, hamımız sevindik ki, Emil Balayev gedir, inanırdıq. Çünki o yaşda milliyə dəvət olunurdu, yəni rəqabət yaratmağa başlamışdı. Amma getdik, bugün sən dedin kimi 2 ildə futbol oynamır bazı. Sən bilirsən, ola bilər kimlərsə inanırdı, əksəriyyət inanırdı. Amma mən Emil Balayevin Eintrachtda oynayacağına inanmırdım. Nəyə görə? Çünki bu insan oynadığı klubda belə əsas heyət üzvü sayılmırdı. İndi başlayırdı dayanmağa, 1-2 oyun. Əsas yığmaya bəli, təlim məşqlərinə cəlb olunurdu, orada da 3-cü qapçı idi. Yəni, sanki süni bir mühit yaradılmışdı ki, bir futbolçu CV-sinə baxsınlar ki, Neftçidə oynayır, milliyə cəlb olunur və bunu bir Avropaya çıxardaq. Məncə, AFFA-nın çox belə deyək, bir siyasəti idi ki, bu Azərbaycanlı futbolçu Bundesliga klubuna transfer olunur, bir reklam olsun. Amma ki, mənə görə çox uğursuz bir addım oldu, əslində antireklama döndü. Azərbaycanlı futbolçu getdi 2-2 il yarım orada, bir oyun belə oynamadı, bir dəqiqə belə oynamadı rəsmi oyunlarda. Yəni, məsələn, indi mən Kamrandan bayaq elə o Türkiyə mövzusuna gələm, Kamran. Təbii ki, dedin, yəni Kayseri-də oynadım, sonra Qarşıyaka-ya. Əsas Kayseri dönəmin maraqlıydı. Yəni, yetərə qədər inam qazanmışdın, artıq dəstək almağa başlayırdın, azarkeşlər arxanda dururdu. Niyə davam eləmədin? Yəni, o şans niyə imkan verilmədi? Və yaxud, yəni, sırf maddiyyata mı bağlı oldu bu iş, yoxsa kim qarşını aldı sən? Yox, bu biz sizinlə təbunu idmançı bilirdin, çünki zədə baxımından problemlər çəkirim. Mən Kayseri Sporda yaxşı forma bərpa eləmişdim, yaxşı oynayırdım. Biz Ankara'da oynayanda isinmə hərəkətlərində əlim qırıldı. O qırılan, bu qırılan oturdum heyətdə, yəni formadan düşdüm. Təzədən qapçı start heyətə çıxdı, o davam elədi elə. Amma o demək deyək ki, yəni mən Kayseri-dən qolladılar elədilər. Şəxsi problemlər tərəfindən oldu, yəni necə oldu? Yəni, klub prezidentilə bizim alacağımız maddiyyat var idi, şərtlərimiz uyğun gəlmədi, ona görə də komandadan ayrıldım. Yəni, hesab edirəm ki, düz addım attım. Yəni, bugünkü gündə də məhkəməmiz davam edir onlarla. Menecer məşğuldur o işdən, mən qarışmıram, amma Kayseri Sporda zədələnməsəydim, deyirlər ki, zədələnməsəydim daha yaxşı olardı. Yox, bu deyil. Yəni, klub, o aralarda klubda değişikliklər oldu, yəni böyük değişikliklər oldu, rəhbərin değişikliyi, klublar, nə bilim, ödənişləri var, bunların belə bir borcları var, belə bir şeylər olurdu. O aralarda bizim, yəni, deyim ki, oynadığım dönəmlərdə, Kayseri Sporda oynadığım hallarda təkliflər çox idi. Həddindən artıq çox idi. Zədələnməyəsən, zədələndinsə stop qoyulur təkliflər. Allah qorusun biz o zədələrdən. Yəni, zədələndim, istər-istəməz öz şeyini göstərdi, yəni, diyandı təkliflər. Sonunda son bir addım atmışam. Ən sonuncu təklifim Qarşıyaka idi, o da tanıdığı məşqçi çağırdı. Yəni, o olmasaydı, yəqin ki, futbolçu qalacaqdım, yenə Azərbaycana dönəcəkdim. Kamran, sənə suallarımız davam edəcək. Tək, bir, yəni, ona görə deyirəm ki, ölkənin bir nömrəli qapçısısan, yəni ən üzdə olan futbolçulardansan, amma tək özünlə bağlı yox, ümumiyyətlə Azərbaycan futbolu, milli komanda ilə bağlı suallarımız davam edəcək. Amma bütün bunlar qısa reklam fasiləsindən sonra olacaq. Görək, Kamran nələr düşünür milli komandanın son təlim məşq toplanışı ilə bağlı? Klublarımızın Avrokuboklardakı çıxışı ilə bağlı, ümumiyyətlə baş məşqçisi ilə bağlı nə düşünür? Bütün bunları soruşacaq, amma qısa reklam fasiləsindən sonra.